tam yatağında çadırda bunu kesmiştir. Yani çok güzel bir şey. Özellikle su zincire bak. Hakikaten de hiçbir soyda gerek cımık yok. Yani cımığın özünün ile gözlerine bak. Gönlek gözler. Neyse ki ağırlı. Mesela orada bir ilet eser yazdı. Onu tam şu babu suyunu hesabı. Suyun temizliğiyle mi? Temizliği o da var. Bu hamısı. Bak bu çay, bu çay. Bir tane fatih var. Düz yukarıda bir neçe bulak var. Mesela burada değil yukarıdan gelir. Ekkin deresinden gelir. Sonra Çağrı bulağı yok. Çağrı bulağı şeye koşuyor. Yani üç kilo ne o? O kendisi. Bu da kuzu bulağı var. Neyse bir dere yukarı bulaklar var. O bulaklar gelir koşuyor. Ama en çoğu o fatih bulağını koşuyor. Ne bu da bir çay var. Bu çay o kadar da çıkmış. Bu körpü de, bu körpü de. Evvelce bu körpünün üstü tahtaydı. İki tane benim üstü tahtaydı. Ve de geçen ağaçlardan. Onu da zaten bak bir şey yani bizim ağlımıza gelmedi. Deyir Hacı Veli Baba onu düzeltmiş mi hiç o vakti. Hayır hep zaman keçi vermeye. Yani o dön neçə illər ona istifadə olunur. Sonra da 84-cü ildə o Seyid Mirəlləm şəkilidir dersen. Hə o onun da maşını gəlib gedəndə o vaxt qazanışla. Görür ki taktan sen kesə bilmir. Tezden burada iki tane turba koyup köpünü güzel biraz limon çip edemişti. Ama esasen de bu köpü elə bir ki, Hacı Veli Babanın köpüsü. Səkinə Mamacilin atası olub, elə bilirəm, Səhmət Dacınızdan. Onların atası olub, həmin babı köpüdür. Ya, Seyid Mirəlləm, yəni 84-cü ildə o, o da tarixdə var. 84-cü il. Ya, Seyid Mirəlləm. Seyid Mirəlləm, 1984-cü il. Amma ondan qabaq görür, neçə edirlər, Hacı Veli Baba, Allah rəhmət eləsin, o köpünü böyük tahtlara her şey kesin. Yani ağır, her şey koyulmalı. Yani bura öyle seyirde gelene, her seyirde gelene güçlü sayılır. Buradan öyle bir çekme oldu. Bir insan da çekme oldu. İyul 2022 akşam saat 8'dir başını götürəndə. Çox sakitçilik, gözəl mənzərə, gözəl kəndimiz. Havada gözəl konseri, təbii konseri həqiqətən də. İndi biz gəldik düzdür. Bozdu da, məsələn, o bir kətədə o qədər istiydi. Amma bəri minkəndə qalxanda inanılmaz bir hava burada hiss olundu. Gözəl həqiqətən də bizim kəndin suyu, havası, təbiəti çox gözəldir. İnsansa yaşamaq üçün nə lazımdır? Hava, su, gözəllik. O da burada var. Ancaq deyir, məsələn, Şavid babacının evidir. Ora meyvə bağıydı, alma bağı. Toy gecələri gəlib oradan alma vuruyordu. Gəlib, çox böyük bağıydı. Geri çıxırdılar, amma indi yoxdur. Çox qırılıb. Bu da Seyitim babanın söhdəri deyirlər. Əsəd məlcud. Buranı biçirdi. Allah Seyitim babaya rəhmət eləsin. Seyitim babaya rəhmət eləsin. Elnur, sənin də vəzindən elə bir ki, gəlmişəm, sabahla Allah qısa bu çayda çiməcəm, sənə də Allah ömür versin, sən də gəlib bu ziyaret edəsən, çox istəyirsən. Bu il olmasa gələn sənə gətirərək, bənzula deyərəm, sənə də portala yazar, sən də gələrsən. Gözün suya bax, gözəliyə bax. Bu gözəlliyi belə təbiəti, belə cənnət diyarı bizlərə 30 ildən sonra qaytaran əsasən şəhidlərimiz, qazilərimiz, milli ordumuz, Ali Baş Komandarımız, millətimiz biri oldu. Şəhidlərimizin ruhu qarşıda baş əyirik. Qazilərimiz də canlı şəhidlərdir. Onları dənələrdən ötürü, onlara Allah şəfa versin. Ordumuzu da Allah qorusun. Yaşasın Azərbaycan ordusu, Azərbaycan xalqı.